Yolumuz yenə Qarabağdır. Artıq vətən müharibəsindən bu günədək, yəni 6 ay ərzində ərazilərdə infrastruktur layihələrinin qurulmasına başlanılıb. Səfərimizin də məqsədi elə avtomobil dəmir yolu layihələrinin həyata keçirilməsi ilə bağlıdır. Bu məqsədlə Azərbaycanın Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri Rəşad Nəbiyev və Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri Adil Qara İsmayıloğlunun başçılıq etdiyi nümayəndə heyəti əvvəlcə Horadizdə Bərdə-Ağdam dəmir yolu xətti, həmçinin Əhmədbəyli Horadiz-Mincivan-Ağbənd avtomobil yolu layihəsinin təqdimatı da iştirak etdilər. Füzulidə Əhmədbəyli Horadiz-Mincivan-Ağbənd avtomobil yolu layihəsinin yerləşdiyi mərkəzdə müzakirələr aparıldı. Bildirildi ki, layihəni Türkiyənin 75 illik təcrübəyə malik olan tanınmış Kalyon şirkəti həyata keçirir. Bu yolu çox qısa sürə içərisində tamamlayıb kaliteli bir şəkildə Azərbaycanlı vatandaşlarımızın hizmetini açacağız. İşimizin bitim tarihi herhangi bir aksaklık olmaması durumunda 2023 yılının Haziran ayıdır. Yani 2023 yılı Haziran ayında biz bu yolu Ahmetbeyli'den başlayarak Zengilan, Ağbent, Ermenistan sınırına kadar tertemiz bir şekilde bitirip halkımızın hizmetini açacağız. Bu yolda yaklaşık 124 kilometredir. 124 kilometrelik yolda 6660 metre tunel, yaklaşık 2000 metre viyadük, 300 adet irili ufaklı sanat yapıları yapılacaktır. Daha sonra Füzuli aeroportunda aparılan tikinti işleriyle tanış oldular. Azərbaycan Prezidenti İlham Əliyevin 2021-ci il yanvarın 14-də təməlini qoyduğu Füzulidəki hava limanının yanındayıq. Burada aparılan quruculuq işləri ilə tanış olduq. Bu hava limanının uçuş zolağı 3000 metrə qədər nəzərdə tutulub. Qeyd edək ki, bu hava limanı işğaldan öncə də, yəni mövcud idi. O zamanlar bu hava limanının ərazisi 1600 metr idi. Yəni yenidən qurma işlərindən sonra ərazi daha da genişlənəcəkdir. Füzuli aeroportunun bu ilin sonuna dək təhvil verilməsi nəzərdə tutulur. Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Naziri Rəşad Nəbiyev və Türkiyənin Nəqliyyat və İnfrastruktur Naziri Adil Qara İsmayıloğlunun başçılıq etdiyi nümayəndə heyəti daha sonra Xocavəndin Böyük Dağlar kəndində oldular. Bura dağlıq ərazini əhatə edir. Qeyd eləyək ki, 1992-ci il oktyabrın 2-sində ərazi Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal olunmuşdu. 28 il sonra isə 2020-ci il noyabrın 9-unda bu ərazilər Azərbaycan ordusu tərəfindən işğaldan azad olundu. Qeyd edək ki, digər işğaldan azad olunan ərazilərlə yanaşı, burada da artıq infrastruktur layihələrə başlanılıb. Belə ki, deməli Şuşaya çəkilən zəfər yolu məhz bu ərazidən keçəcək. Yəni həmin yolun bir hissəsi bu ərazini əhatə edəcək. Türk şirkətləri bu prosesə cəlb olunublar. Bu günləri də onlar öz biliklərini, bacarıqlarını və təcrübələrini Azərbaycan torpaqlarının, işğaldan azad olmuş Azərbaycan torpaqlarının yenidən qurulması işlərində istifadə edirlər və torpaqlarda aparılan bu yenidən qurma işləri, infrastruktur layihələri yalnız bu torpaqların deyil, ölkəmizin deyil, ümumilikdə regionun inkişafına hesab edirəm ki, böyük təkan və dəstək verəcəkdir. İnşallah iki kardeş ülke bundan sonra da bu ulaştırma altyapı alanında da birlikte büyük projelere imza atacaklar. Bölgenin gelişmesine, ekonomisine, istihdamına gelişmesine biz de verebileceğimiz bütün katkıyı vereceğiz inşallah. Ağustos ayının ortalarında bitirmeyi, buradaki yol imalatlarının zafer yolunu bitirmeyi hedefliyor buradaki arkadaşlarımız. İnşallah diğer projelerde kısa sürede bitirecek. Hatırladık ki Azerbaycan'ın işğaldan azad olunan arazilerinde birçok Türkiye şirketleri çalışır. Azerbaycan tarafının siparişiyle onlar bölgenin inkişafına öz tövbelerini verirler.